mutfağımızı size təqdim edeceğim. Ama istedim ilk önce bir saniyelik bir bu çayın dadına baxaq. Görün ne güzel, ləzzətlidir. Ətrini heyf ki buradan hiss etmirsiniz. Ama ben yine de bölüşeceğim sizinle fikirlerimi. Çok ləzzətlidir. Doğrudan ləzzətlidir. Özüm düzeltmişim, hazırlamışam diye demirəm. Ve növbəti qonağımızla biz Grand Hospital'dan dəvət alıb qonağımız. Prostat vəzin adenoması haqqında söhbət açacağıq. Qonağımız Grand Hospital'dan dəvət olmuş, Türkiyədə təhsil almış Avropa Uroloji Dərnəyinin üzvü, uroloq, androloq, uzman doktor Adil Hüseynovdur. Buyurun doktor. Tamam, necəsiniz? Hoş gəlmişsiniz. Ve biz bugün danışacağız prostat vəzin adenomasından. Bizim görüntülərimiz de var, səhv etmirəmsə. Mən bir planşetimizi de götürüm. Biz keçək monitorun önünə ve söhbətimizə başlayaq. Görək bu prostat vəzin adenoması. Sizi bu tərəfdən alım doktor, zəhmət olmasa. Aha, prostat vəzin adenoması nədir? Ümumiyyətlə, prostat vəzi nədir? Mən bilirəm ki, biz söhbət açanda deyirəm ki, kişilərin ikinci ürəyidir bildiyim qədərilə. Siz de yəqin təsdiqləyərsiniz bunu. Amma yenə de sizden daha dəqiq məlumat əldə edə bilərik ki, prostat vəzi nədir? Ve organizmdeki funksiyası neden ibarettir? Başlayayım. Buyurun, buyurun başlayın. Başlayalım. Prostat vəzi bir vəzdir. İnsan organizmində olan diğer vəzilər kimi, mesela tüpürcək vəzisi kimi, prostat vəzində kendine xas olan bir sekresiyası vardır. Əmələ gətirdiyi bu sekresiyanı silik kanalının əhatə elədiyi başlangıç hissəsinə atır. Ümumiyyətlə, prostat silik hissəsinin altında yerləşən, silik kanalının başlangıç hissəsini əhatə eləyən şabalıq formasında bir orqandır. Həyati bir orqan deyildir. Sadəcə bizim sperma dediyimiz mayenin, yəni erkək ürəmə hüceyrələrindən əmələ gələn mayenin %70-ini prostat vəzinin ifraz elədiyi salğı əmələ gətirir. Funksiyası sperma içərisində olan hüceyrələrin infeksiyalara qarşı qorunmasında, bayra rahat atılmasında, kadın cinsi organizminde daha rahat hareket eləməsi, daha yani spermlerin kayganlığını, yapışkanlığını artırır. Aydındır, aydındır. Evet. Mənə maraqlıdır. Bəzən olur ki, müəyyən yaş dövründən sonra və səbəbləri siz daha yaxşı bilərsiniz. Evet. Prostat vəzinin böyüməsi kimi diaqnozla qarşılaşılır. Evet. Bu bəyləri çox qorxuzur. Evet. Yəni ümumiyyətlə bu prostat vəzi bu səhifəmizin ikinci slaytda da yoxsa elə burada göstərəcək. Evet. Aha. Prostat vəzinin böyüməsi hansı səbəblərdən yarana bilər? Elmə məlum olan dəqiq bir səbəb məlum deyil, amma bir neçə ehtimal olan səbəblər vardır. Bunların əsasında ən önəmlisi testosteron, yəni kişilik hormonu, bir də yaş durur. Ümumiyyətlə, prostat bütün anadan gələn erkək çocukların hamısında vardır. Sadəcə 25-30 yaşdan sonra bu prostat içərisində mikroskopik və makroskopik dəyişikliklər əmələ gəlməyə başlayır. Mikroskopik dəyişikliklər odur, yəni gözdə görülməyən dəyişikliklərdir. Bunlar heç bir şikayət əmələ gətirmir. Makroskopik vəziyyətə keçdiyində artıq kanalı sıxaraq, xəstələrdə şikayətlər əmələ gətirir. Nə kimi problemlər yaranır? Ümumiyyətlə, prostat vəzi asimetrik böyüyür. Burada gördüyümüz kimi bir tərəfi daha kiçikdir, bir tərəfi daha böyükdür. Və asimetrik böyüdüyü için silik kanalının boyunu uzadır, daraldır və bükür. Bükülür və qıvrılır və silik kisəsi siliyi bayra çıxartmaq üçün belə bir güc sərf edir. Sanki qarşısında bir əngəl var. O əngəli aşmaq üçün yığılır və bir müddətdən sonra 5 ildən, 10 ildən bəzi xəstələrdə bu daha agresiv, bəzi xəstələrdə daha uzun müddətli olur və bir müddətdən sonra silik kisəsinin divarı yorulur və əzələ qatı qalınlaşır. Qalınlaşdığı zaman əzəllər bir-birindən ayrılır və məsafə əmələ gəlir. Əmələ gələn məsafədən də bizim divertikul dediyimiz, yəni silik kisəsinin iç təbəqəsinin, epitel təbəqəsinin, yəni siliklə təmasda olan təbəqəsinin o əzələ toxuması arasından bayra çıxıb balonlaşma əmələ gətirməsidir. Balonlaşma əmələ gəldikdən sonra artıq xəstədə önünə keçiləməyən, yəni müalicə edilə bilməyən artıq silik yolu infeksiyası əmələ gəlir. Çünki divertikul dediyimiz, yəni o balanlaşmanın xaricində əzələ təbəqəsi olmur. Ona görə də sidik yığılıb sidiyi bayra çıxartdığı üçün orada qalıq sidik miqdarı qalır və bir durğunluq olduğu üçün hər zaman sidik yolu infeksiyalarına, yəni infeksiyaların yaranması və inkişafı üçün xoş mühit yaranır. Bəli, xoş mühit yaranır və antibiotik müalicəsi ilə bunun qarşısına geçilə bilmir. Bir müddətdən sonra nə olur xəstələrdə? Ümumiyyətlə, bizim trigon dediğimiz bir yapı var. Bu trigon dediğimiz yapının köşelerine, yani uç noktalarına böyrəkdən gələn sidik axarları açılır. Ve Allah insan orqanizmini elə bir tam yaratmış ki,
ümumiyyətlə sidik kisəsi sidiklə dolu olduğu zaman sidik böyrəyə qaçmır sidik yaxarlarından. Amma prostat xəstələrində isə prostat böyüdüyü zaman sidik kisəsini, bu trigon hissəsini yuxarı qaldırır. Və qaldırdığı zaman bu valv mekanizması pozulur. Pozulduğu zaman sidik birbaşa sidik kisəsindən böyrəyə qaçır. Və altda olan infeksiyaların hamısını böyrəyə daşıyır. Bir müddət sonra nə olur? Böyrəyin İnfeksiyalar böyrəyin parenximasına keçir və böyrəkdə iltihabı xəstəliklər əmələ gətirir. Ümumiyyətlə, xəstələr bizə bu şikayətlə çox baş vururlar və böyrəkdə pielonefrit dediyimiz sıx təkrarlayan infeksiyalar olur. Bu infeksiyaları keçirdikdən sonra da artıq xəstədə böyrək yetməzliyinə qədər gətirib çıxara bilən patologiyalar olur. O zaman belə bir sual ünvanlayayım sizə. Bir bəy, bir kişi özünü də prostat adenomasının olmasından necə şübhələnə bilər? Yəni, hansı şikayətləri varsa artıq şübhələnməlidir ki, hə, məndə prostat vəzi böyümüş ola bilər və mən dərhal bu qırmızı bayraq deyirik. Signal simptomlar var mı hansısa? Var. Xəstələrin bizə ən çox baş vurduğu şikayət tez-tez sidiyə getmə. Sidiyə gedir, sidiyi tam boşaltamadığı üçün bir miqdar boşaltır, təkrar böyrəkdən sidik gəlib sidik kisəsinə dolduğu zaman təkrar sidiyə gedir. Tez-tez sidiyə getmə, gecə sidiyə qalxma, yarım saatda bir hətta səhərə qədər yəni xəstənin uyku sistemi, cinsi sistemi hamısı belli bir müddətdən sonra pozulma durumuna gəlib çıxır. Aydındır. Sidiyini tam boşaltamama kimi şikayətlər olur. Aydındır. Bəs bu xəstələrin yəni şikayətləri dedik, diaqnoz qoymaq üçün yəni, hansı müayinə metodları var? Deyək ki, bir bəy bizi izləyir hal-hazırda. Yeri gəlmişkən, əziz tamaşaçılar, bizim söhbətimizə qoşula bilərsə 012-404-3115 bizim əlaqə nömrəmizdir və ya həkim işi Instagram səhifəsinin suallarınızı SMS-lə yazıb göndərə bilərsiniz. Bir daha nəzərinizə çatırım. Qonağımız Grand Hospital-dan dəvət olunmuş, Türkiyədə təhsil almış Avropa Uroloji Dərnəyinin üzvü uroloq-androloq uzman doktor Adil Hüseynovdur. Neçənci mərtəbədəsiniz Grand Hospital-da? 8-ci mərtəbədə. Grand Hospital-dan kim gəlsin mərtəbəsini soruşuram ki, xəstələr amanda itməsin. Və qalxırsınız Grand Hospital-ın 8-ci mərtəbəsinə və daha bir elanı nəzərinizə çatdırım, xoş xəbərinizi nəzərinizə çatdırım ki, gələn həftənin sonuna qədər uroloq-androloq uzman doktor Adil Hüseynovun qəbulu ödənişsizdir, pulsuzdur. Gedin dərdinizi danışın və ən azından bilin ki, problemin həllinə hardan başlamaq lazımdır. Və deyək ki, bir bəy bizi izlədi. Bəli. Gəldi, çıxdı 8-ci mərtəbəyə Grand Hospital-a, qapını döydü ki, mən gəlmişəm, xoş gəlmişəm. Onu nə gözləyir? Ümumiyyətlə, başlanışda xəstələrdən anamnez alırıq, onların həyat hikayəsini, keçirdiyi hər hansı bir infeksiyon xəstəlik varmı, ya da hər hansı bir əməliyyat olubmu, ya da təzyiq, şəkər kimi xəstəlikləri varmı, yoxmu, bunları araşdırırıq. Çünki bəzi xəstəliklər var ki, eyni prostatizm simptomları kimi simptomlar verir. Yəni, eyni prostatı olan insanlarda, prostat böyüməsi olan insanlardakı kimi eyni şikayətlər olur. Tez-tez sidiyə getmə, sidiyini tam boşaltamama, gecə sidiyə qalxma kimi şikayətlər olur. Öncəliklə, bu şəkər xəstəliklərində daha çox olur. Məsələ, belə bir pasiyentimiz oldu bir dəfə. Eyni prostatizm şikayətləri var, amma prostatın ölçüsü normaldır, sidiyə getmə sürəti normaldır. Sadəcə tez-tez sidiyə getmə var. Biz şəkərini ölçdük, şəkəri belli bir səviyyədən çox yüksək idi. Şəkərini normal... Xəbəri yox idi ki, şəkər xəstəsidir. Şəkərini normal səviyyəyə saldıqdan sonra bütün şikayətləri ortadan qalxdı. Ona görə başlanğıçda xəstə ilə danışıb üz-üzə onun bütün keçirdiyi xəstəlikləri, həyat hekayəsini soruşmaq lazımdır. İkincisi, sidik yolu infeksiyasında da eyni bu şikayətlər olur. Ona görə bir sidiyin ümumi analizi, sidiyin əkilməsinə baxmaq lazım ki, sidik yolu infeksiyası varmı, yoxmu? Ondan sonra bizim UZI, yəni ultrasonografi dediyimiz ultrasəs müayinəsi ilə böyrəklərə, sidik kisəsinə, prostatın ölçüsünə və sidik kisəsində qalıq sidiyin miqdarına baxmaq lazımdır. Bir də 40 yaşın üzərində, 40-45 yaşın üzərində bizim PSA dediyimiz, yəni xərçəng və xoş xəstəli, bəd xəstəli ayrımı. Prostat spesifik antigen. Bəli, prostat spesifik antigenə baxırıq. Yəni, bugünkü mesajımız bu ola bilərmi əslində ki, 40-45 yaşın üzərində hər bir bəy ildə neçə dəfə? İldə ən azından, yəni bir dəfə. Bir dəfə PSA adlanan analizi verməlidir, prostat spesifik antigen. Özəlliklə bunu da vurguluyum. Yəni, birinci dərəcəli qohumlarında prostat xərçəngi varsa, onlar 45 yaşda, yəni ayda 2 dəfə, 3 dəfə ən azından bir uroloqun müayənəsindən keçməlidir. PSA ilə bərabər biz bu xəstəliyi düz bağırsaqdan prostatın qıvamına, yəni tərkibinə baxaraq da diaqnoz qoyuruq. Çünki normalda prostatın qıvamı, tərkibi bu iki barmağımızın arasındakı yumuşaqlıq kimi olur. Amma kanser olduğunda sərt olur. Məsələn, sümüyə toxunduğumuz zaman necə sərt olursa,
kanser olduğu zaman da elə bir sərtliklə rastlaşırıq. Əgər müayinədə belə bir bulgu varsa və PSA da yüksəksə, o zaman xəstədən bir biopsiya alırıq biz. Biopsiya histopatolojik incələməyə göndərilir, onun sonucuna görə dəyərləndiririk. Çünki niyə bu önəmlidir? Çünki prostatın xoş xassəli böyüməsi ilə xərçəng arasındakı niyə araşdırma eləyir? Çünki müalicə üsulları fərqlidir. Əgər prostatın içərisində bir xərçəng bulğusu varsa, prostat tamamən çıxarılmalıdır. Amma xərçəng bulğusu yoxsa, xoş xassəli böyümə varsa, biz altdan girib onun içərisini tamamən qazıyırıq ya da açıq usulla əməliyyat edirik. Aydındır. Mən bir sual da vermək istəyirəm sizə. Deyək ki, burada yaş faktoru önəmlidirmi? Hansı yaşdan sonra risk faktorlarından biz istəyirəm bir az danışaq. Kimlər risk qrupundan? Siz az öncə qeyd etdiniz ki, yaxın qohumlarında bu problemi yaşayanlar. Bəli, prostat xərçəngində əgər yaxın qohumlarında prostat xərçəngi varsa, yəni birinci dərəcəli qohumlarında prostat xərçəngi varsa, o zaman 40-45 yaşın üzərində mütləq PSA və uroloqun müayinəsi lazımdır. Bu slaydımızın üzərində də... Bu müalicədə istəyirsiniz danışaq. Danışaq, müalicəsindən danışaq. Bəzən deyirlər ki, prostat adenoması var da, niyə müalicə edirsən ki, ömür boyu bir dərman var, onu içirsən və salam, buna da iş bitir. Bəzən deyir ki, yox, mütləq əməliyyat etmək lazımdır. Burada seçimi necə edirsiniz? Prostat vəzinin müalicəsində həm konservativ müalicə var, həm də cərrahi üsulla müalicəsi vardır. Biz ilk əvvəl xəstəyə, dediyim kimi, anamnezi aldıqdan sonra, əgər onun prostatından şübhələniriksə, yəni xəstənin şikayətlərinə səbəb olacaq problemin prostat olduğunu düşünürüksə, o zaman biz onu konservativ müalicə ilə başlanğıcda başlayırıq. Nə müalicəsi başlayırıq? Bu nədir belə, publikdir? Bir öncəki slaytda mən istəyirsiniz bir şey izah edeyim. Buyurun. Bizim verdiyimiz konservativ müalicə iki cürdür. Bir prostatın sidik kanalının, sidiyaxarının başlanğıc hissəsini əhatə eləyir və bunun kənarlarında əzələ toxuması var. Bizim verdiyimiz dərman müalicəsi bu əzələ toxumasının tonusunu aşağı salır və xəstənin sidiyə getməsini yaxşılaşdırır. Bir dərman müalicəmiz budur. İkinci dərman müalicəmiz isə prostatın toxumasında bir küçültmə əmələ gətirir. Yəni, hormonal bir dəyişiklik əmələ gətirir. 5-alfa reduktaz inhibitorları dediyimiz və prostatın toxumasında belli bir müddətdən sonra, 6 aydan, 1 ildən sonra bir küçültmə əmələ gətirir və bu dərmanları da 45 yaşın üzərində böyük prostatlarda biz xəstələrə önəririk. Keçən bir növbəti? Bəl, keçə bilərik. Və əgər dərman müalicəsindən xəstə fayda görmədisə, birinci ilk bir ayda bizim üroflometri dediyimiz, yəni sidiyin sürətini ölçən cihazda xəstənin sidik sürətini ölçürük, bir. İkinci, bir də bizim prostat simptom skorlarımız var. Yəni xəstə bunu oxuyaraq, sualları oxuyaraq bir dəyərləndirmə skorudur. Bəli, test kimi. O da xəstənin ümumi, yəni xəstə bu xəstəlikdən nə qədər narahat olur, yəni həyatına nə qədər təsir eləyir, onun bizə bir göstəricisi olur. Bir prostat simptom skoruna baxırıq, bir sidik analizinə təkrar baxırıq və sidiyin sürətini ölçürük. Əgər xəstənin şikayətləri azalıbsa, yəni artıq həyatı normala dönübsə, o zaman dərman müalicəsini ən az bir 6 ay davam eləyir. Əgər baxırıq ki, xəstə artıq bu şikayətlərdən çəkilməz hala gəlibsə, həyatı o zaman 2 müalicə. Yəni ilk dəyərləndirmə 1 ay sonra aparılır, daha sonra 6 aydan sonra. Bəli, bəli. Dərmandan fayda görən xəstələrin müalicəsini 6 aya qədər uzadırıq. Dərmandan fayda görməyənlər isə əməliyyat eləyirik. Əməliyyat 2 cürdür, qapalı və açıq usulla əməliyyat eləyirik. Qapalı usulla elədiyimiz TURP dediyimiz, bizim trans uretral prostatektomi dediyimiz sidik kanalından girib altdan, prostat sanki bir portağaldır, qabığı qalır, toxumasını qazıyırıq. Sanki prostat əməliyyatından sonra olan vəziyyət budur, yəni qabıq qalır, iş toxumasını qazıyırıq. Mən ona fikir vermədim, elə bildim publikdir. Ya da açmışam, bilmirəm. Demək, içini çıxarırsınız, qabığı qalır. İçini tamam çıxardırıq, bəli, sidik kanalının yolu açılır və xəstə artıq rahat sidiyə gedə bilir. Mən kişi olsam belə bir sual verərəm. Mənim bir orqanımın içini çıxartdınız. O mənə ziyan verməz ki? Yox, heç bir ziyan. Reproduktiv sistemə mi deyim, yoxsa cinsi həyatıma mı hər hansı bir mənfi təsir göstərər mi? Ümumiyyətlə, prostat vəzi başlanışda dediyim kimi bir sekresiya vəzidir. Sadəcə bu, yəni, qadın cinsi orqanına keçən spermatozoidləri bollaşdırır. Yəni, mayesini artırır ki, onlar rahat hərəkət eləsin. Ümumiyyətlə, bizə gələn xəstələrdə 45-50 yaş, biz bunları xəstələrə deyirik ümumiyyətlə. Heç bir zərər yoxdur, yəni cinsi aktivliyinə də heç bir təsir eləmir. Sadəcə
Yəni uşaq olmasını, yəni qadının hamilə qalmasının nəticəsini biraz azaldır. Ehtimalını biraz azaldır. Aha, aydındır. Və bizim video görüntümüzdə var, səhv etmirəmsə. Biz buradan necə çıxacağıq Fərid müəllim? Hə, çıxdıq buradan. Və video görüntümüzü də göstərək. Bu video görüntü nə verir bizə? Bu bizim Sidik kanalıdır. Qazıdığımız prostatdır. Biraz öncə dediyimiz kimi. Sanki portağaldır, qabığı qalır, iç hissəsini qazıyırıq. Bu prostatın öz toxumasıdır, altda isə prostatın kapsulu vardır. Biz bunu götürdük buradan, düzdürmü? İndi gördüyüm qədərilə. Bəli, içərisini tamamən qazıyırıq. Bu, arxada gördüyümüz bu qara hissə sidik hissəsinin içərisidir. Altda da prostatdır və iç təbəqəsini qazıyaraq biz sidik kanalının yolunu açırıq ki, xəstə rahat istəyə yedə bilsin. Aydındır. Belə bir sual yaranır. Bu əməliyyat necə aparılır? Açıq üsulla mı, qapalı üsulla mı, üstünlüyü nədir? Bu dediniz TURP əməliyyatıdır. Bu əməliyyat endoskopik sayılır, yəni qapalı əməliyyat sayılır. Bunu kimlərdə eləyirik? Özəlliklə 90 qramın altında olan, yəni prostatın ölçüsünə bağlı, yəni 90 qramın altında olan xəstələrdə TURP eləyirik. Əgər 90-100 qram, 140-150 qramdırsa, o zaman biz... Əslində, neçə qram olmalıdır? Əslində, 18-25 qram arası olmalıdır. Aha, aydındır. Amma böyük prostatlarda biz açıq üsulla əməliyyat eləyirik. Yəni, göbək altından yaxlaşıq 3-4 santim kəsi ilə girərək sidik kisəsinin açırıq və sidik kisəsinin altında olduğu üçün sanki portağalın qabığı ilə toxumasının arasına giririk barmağımızla sıyırıb sanki prostatı oradan çıxardırıq. Doktor, bəs bu əməliyyat indi adı üstündədir, əməliyyatdır. Bu əməliyyatdan sonra hər hansı bir ağırlaşma ola bilərmi, hər hansı bir fəsad yarana bilərmi və yaxud əməliyyatdan sonra xəstələr həyatlarında nəyisi dəyişməlidirlərmi? Bəli. Ümumiyyətlə, bu əməliyyatdan sonra ən çox gördüyümüz ağırlaşma TUR sendromu dediyimiz. Yəni, biz burada istifadə elədiyimiz maye mineral tərkibli bir mayedir və ona görə 90 qramın altında olanları qapalı eləyirik, üstündə açıq. Çünki əməliyyatın uzun sürməməsi üçün bu maye bir müddət keçdikdən sonra qanla əmilir. Əmilir və qan içərisində olan mineral maddələrin dilüsyonu olur. Yəni, necə deyələr, durulaşır. Durulaşdığı zaman bu beyin ödəmi, ağızciyər ödəmi kimi ağırlaşmalara səbəb olur. Ona görə əməliyyat uzun sürməsin deyə 90 qramın üzərindəki prostatları biz hamısını açıq üsulla əməliyyat eləyirik. Bəs belə eləmək olarmı? Deyək ki, 120-130 qramlıq prostatı biraz müalicə edir, 90 qrama salıb sonra bu əməliyyatı etmək, yoxsa... Yəni, 90 qrama düşmür o. Düşmür adətən. Düşmür, bəli. Yəni, çox az bir miqdar azalma olur, amma ən önəmli olan burada xəstənin şikayətləridir. Aydındır. Biz təklif edirəm ki, biz tamaşaçını qəbul edək, telefon xəttində tamaşaçımız var. Aysel xanım, hər vaxtınız xeyir olsun. Salam, Tutu xanım. Buyurun, sualınızı nə olun? Həkimci də salamlayıram. Əleykümə salam. Sualım həkimə idi ki, ailə qurmamışdan öncə xaya yırtığını əməliyyat eləmək olar, yoxsa yox, göstəriş deyil. Aydındır sual. Xaya yırtığını əməliyyat eləmək olar mı? Xaya yırtığını əməliyyat eləmək olar. Yaşına bağlıdır. Bizim xəstəni müayinə etməmiz lazımdır və çox asan bir əməliyyatdır. Yəni, əməliyyat eləmək olar. Yəni, xanım nigah qurmağa hazırlaşdı, belə başa düşdüm. Soruşur ki, nigah qurmazdan öncə mi edək, sonra mı? Bir fərqi var mı? Yəni, öncə etsəniz daha yaxşı olar. Gəlsin, müayinə eləyək. Bir gün xəstəxanada qalacaq, ertəsi gündə göndərəcək. Aydındır. Elə müayinə demişkən, Aysel xanım və digər bizi izləyən tamaşaçıların nəzərinə çatdırım ki, gələn həftənin sonuna qədər həkimimizin qəbulu ödənişsiz olacaq. Gedirsiniz Grand Hospital-a, qalxırsınız 8-ci mərtəbəyə və axtarırsınız uroloq, androloq, uzman doktor Adil Hüseynovu və qeyd edim ki, Adil doktor Türkiyədən təhsil alıb və Avropa Uroloji Dərnəyinin üzvüdür və hal-hazırda fəaliyyətini Grand Hospital-da davam etdirir. Buyurun, müraciət edin. Və yazırlar bizə, Tutu xanım, oğlumun 13 yaşı var, o həmişə sidiyə gedəndə əziyyət çəkir, deyir ki, az-az olur. Həkimə sualım odur ki, onun da prostat vəzifəsində problem ola bilər. Ümumiyyətlə, mən bu problemlə bağlı hara müraciət etməliyim? Grand Hospital 8-ci mərtəbəyə. Buyurun. Yaxşı sualdır. Buyurun, cavablandıraq. Yəni, ümumiyyətlə, gənc xəstələrdə belə şikayətlər olur. Eyni prostatizm simptomları kimi şikayətlər olur. Yəni, xəstə tez-tez sidiyə gedir, sidiyini tamamən boşalda bilmir və yaxud da gedir klozet başında gözləyir və s. və s. şikayətlər olur. Nədən olur? Çünki gənc xəstələrdə bəzən sidik kisəsinin boyunu çox yüksək olur. Çox yüksək olduğu üçün sidik kanalını bağlayır. Ya da onların anadan gəlmə hər hansı bir sidik kanalının çıxışını pozan bir anomaliyası olur. Ona görə o xəstələri mütləq bizə başvurmaları lazımdır. Bir sidiyin sürətinə ölçməmiz lazımdır. İkinci bir tərəfdən də belə şikayətlər bəzən uşaqlıqda keçirilmiş hər hansı bir travmaya bağlı ola bilər. Bəzən
onurga beynində bizim meningomiyelosel dediyimiz bir patologiya verdi, doğuşdan əmələ gələn bir patologiyadır. Bunun əməliyyatından sonra da sinir keçiriciliyi pozulduğu üçün CD kisəsinin özündə də bir problem ola bilər. Onun üçün bunu araşdırmaq lazımdır. Yəni, CD kisəsinin özündən problem, yoxsa onun çıxışını bağlayan bir darlıq mı var? Yəni, bunu araşdırdıqdan sonra müalicəsi də var. Özəlliklə, gənc xəstələrdə CD kisəsinin boyunu yüksək olur və biz bunu endoskopik üsulla CD kisəsinin boyununu endiririk. Kanal açılır, rahat xəstəsiliyə gedir. Adil doğru, mənə bir sualım olacaq. Bu əməliyyatdan sonra nə qədər xəstələri saxlayırsınız xəstəxanada? Bu əməliyyatdan sonra 2 gün. 2 gün sonra? Qalır, bir kateter qoyuruq içəri. CD kisəsi içərisindəki CD-yi drenaj eləsin. Yəni, çünki biz bu hissənin prostat hissəsini qazıyırıq və CD kisəsindən CD dışarı çıxdığı zaman o yara hissəsində bir infeksiya, bir ağırlaşma olur. Ona görə bir kateter qoyuruq içəridəki CD-yi drenə eləsin. 4 gün kateter qalır, 4 gün sonra çıxardırıq. Bir ayda xəstələrə tövsiyələrimiz olur. Yəni, acı baharatlı yeməsinlər, otururkən diqqət eləsinlər və s. Elə tövsiyələrimiz demişkən, bugün bilirsiniz ki, dünya siqareti tərk etmə günüdür. Bu zərərli vərdişlərin bu xəstəliyin yaranmasına hər hansı bir təsiri varmı? Siqaretin prostatın xoşxəstəli böyüməsində bir təsiri, ümumiyyətlə, elmi bir sübutu yoxdur. Amma prostat xərçəngində az da olsa təsiri vardır. Aydındır. Əsas şeyi yaş və testosterondur. Bizim kişilik hormonu dediyimiz. Çünki bu 35-40 yaşdan sonra bir disbalans əmələ gəlir və bu böyüməyə səbəb olur. Bir də yaşdır. Çünki 50 yaşına gələn insanların %50-sində, 60-ında haradasa prostat var. 80 yaşına gəldiyimiz zaman bu %60-70-ə çıxır və ona görə deyirik ki, prostat vəzinin əmələ gəlməsinin əsasında testosteron və yaş durur. Yəni, həyat tərzi, bunun qarşısı profilaksikası yoxdur, belə başa düşdüm. Həyat tərzi çox acı baharatlı yeməsinlər, məsələ, bir yerə. Çünki prostat xəstələrin də həyatları onların keçilməz olur. Çünki, məsələ, bir yerə gedirlər, artıq orada tualet varmı, yoxmu, onu hesablamağa başlayırlar və yaxud da. Onun üçün, məsələ, bir dışarı çıxacaqlar, məsələ, o zaman suyu biraz qısıtlasınlar. Ya da gecə çox CD-yə çıxanlar, məsələ, gecə yatmadan öncə suyu miqdarını biraz azaltsınlar və təbii ki, ən doğru yolu həkimə başvurmaları və dəyərləndirmək lazımdır. Aydındır. Əziz tamaşaçılar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Grand Hospitaldan dəvət olunmuş, Türkiyədə təhsil almış Avropa Uroloji Dərnəyinin üzvü, urolog-androloq, uzman doktor Adil Hüseynovdur. Sizin də əgər suallarınız varsa və mövcud deyək ki, ola bilər hansı müayənədən keçmişsiniz, amma tam olaraq suallarınıza cavab tapmamışsınız və yaxud müayənədən keçmək istəyirsinizsə, mütləq müraciət edin. Grand Hospitala 8-ci mərtəbədə oturur Adil Hüseynov və gələn həftənin sonuna qədər urolog-androloqun qəbulu ödənişsiz olacaq, pulsuz olacaq və son bir dəqiqəmizdə tamaşaçılarımıza tövsiyəniz, bəlkə hansısa sualı eşitmək istədiniz, mənə sualı vermədim, eşidirik sizi. Ümumiyyətlə, xalq arasında bəzi belə öz naməhrəminə həkimə göstərməmək üçün müayənəyə gəlmir və s. Uyumlar olur xalq arasında, səhv yönləndirmələr olur. Onu demək istəyirəm ki, prostat vəzi, yəni insan orqanizmi bir bütövdür, prostat vəzi də onun bir hissəsidir. Prostat vəzində bir problem olduğu zaman başqa orqanlarda da problem olmağa başlayır. Ona görə mütləq vaxtında müayənədən keçsinlər. Aydındır. Mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Sizlərlə isə sağollaşıram. Sağlamlığınızı sağlam ikən qoruyun. Salamat qalın.